Tamam. Real TV'de tarihi Yaqub Mahmudov danışır. Yaqub müəllim, biz ötən verilişimizdə Şirvanşahlar dövlətinin təşəkkürü, yəni daha doğrusu İbrahim Dərbəndinin hakimiyyətə gəlməsindən danışdıq və burada siz Teymurun, Toxtamışın yürüşlərinin kontekstində izah etdiniz. Ümumiyyətlə, Dərbəndilər sülaləsinin Azərbaycan tarixindəki rolu nədən ibarətdir? Çünki nəzərə alaq ki, Dərbəndilər Şirvanşahların sonuncu sülaləsi olub və artıq Dərbəndilər bir növ Dərbəndilər dövründə hakimiyyətin Səfəvilərə artıq keçməsi prosesi baş verirdi Azərbaycan tarixində. Gəlin bax bu Səfəvilərə qədər olan Dərbəndilər sülaləsinin bir xronologiyasına baxaq. Şirvanşahlar dövlətinin tarixi ümumiyyətlə bu məsələlərlə əlaqədar çox maraqlı suallarla siz məni tarixin dərin yerlərinə çəkirsiniz. Və bu sualınız da mənim üçün çox maraqlıdır, çünki Şirvanşahlar dövlətinin tarixində Dərbəndilər sülaləsi, ondan sonra Səfəvilərə keçid. Bu dövrdən bizim milli tariximizə nələr qaldı? Bu sülalənin tarixi rolu bizim Azərbaycan. Mən deyim ki, mənim fikrimcə Dərbəndilər sülaləsi Şirvanşahlar dövlətinin tarixində xüsusi yer tutur. Ona görə xüsusi yer tutur ki, Dərbəndilər sülaləsinin etnik mənşəyi, xalq olaraq mənşəyi baxımından burada heç bir mübahisəli məsələ yoxdur. Yəni bu sırf Azərbaycan Türk sülaləsidir. İkincisi isə Dərbəndilər sülaləsi İbrahim Dərbəndi Azərbaycan tarixinin çox görkəmli şəxsiyyətidir. Yəni sadəcə olaraq bir Şirvanşahlar dövlətinin başçısı kimi yox, ümum Azərbaycan meyilli, ümum Azərbaycan düşüncəli böyük dövlət xadimidir. Mən Dərbəndilər sülaləsinin fəaliyyətində, xüsusilə İbrahim Dərbəndində bir məsələni xüsusi vurğulamaq istəyirəm. İbrahim Dərbəndi bir Azərbaycan Türk sülaləsi olaraq Türk dünyasının tarixində dərin iz qoydu. O, dünya imperiyası yaratmaq istəyən Əmir Teymura bir işğalçı kimi baxmadı. Yəni, onun həyata keçirdiyi islahatlar, işğallarına, yürüşlərinə o, Azərbaycan mənafiyi baxımından yanaşdı və Əmir Teymurla dil tapdı, Şirvanşahlar dövlətinin müstəqilliyini saxladı, quruculuq işləri davam etdirildi. Məsələn, onun vaxtında bizim içəri şəhərdə, İçqalada Şirvanşahlar kompleksinin və bu saray kompleksinin tikintisində çox böyük işlər görüldü. Onun dalınca Xəlilullah, onun dalınca 16-cı əsrdə davam etdirildi bu işlər. Yəni, amma əsas məsələ ondan ibarətdir ki, İbrahim Dərbəndi Şirvanşahlar dövlətinin başçısı olaraq, Şirvanşah olaraq bütün Azərbaycanı birləşdirmək siyasəti yeritdi və keçən dəfə də biz Dərbəndilər sülaləsinin fəaliyyətinin timsalında bütövlükdə Şirvanşahlar dövlətinin tarixinin bizim milli tariximiz üçün əhəmiyyəti nədən ibarətdir? Bax, bu yeri bizə çox gərəklidir, çünki yaxın keçmişə qədər bizim Qarabağımızda terrorçu dövlət, faşist xuntası bizim Qarabağda işğallar həyata keçirdi. O işğallar təkcə bizdən ərazi işğalları deyildi. O dövlətin paytaxtında bizim keçmiş İrəvan şəhərimizdə vaxtaşır konferanslar keçirilirdi. Həmin bu Şirvanşahlar dövlətinin tarixi ilə əlaqədar olaraq, Azərbaycanın şimal torpaqlarının tarixi ilə əlaqədar olaraq çox təəssüf ki, qonşu dövlətin paytaxtında da keçirilirdi bu. Konferanslar keçirilir. Buranın Azərbaycana dəxli yoxdur. Yəni, bura tamam Azərbaycan anlayışına dəxli yoxdur, bura Azərbaycan deyil. Ona görə də biz Şirvanşahlar dövlətinin tarixinin bu baxımdan Azərbaycan tarixində xüsusi yeri var. İndi siz baxın, 861-ci il, 1538-ci il, 677 il, 677 il bir Azərbaycan Şirvanşahlar dövlətinin tarixidir. Yəni, dövlət bu qədər yaşayıb. Bu 677 il o deməkdir ki, dövlət olaraq bizim bu Şimali Azərbaycan ərazisində bir stabillik, iqtisadi inkişaf üçün, sənətkarlığın inkişafı üçün, mədəniyyətin inkişafı üçün olduqca deməli əlverişli şərait yaradılıb. Yəni bu baxımdan Şirvan Şahlar dövləti, Şirvan Azərbaycandır. Bütün baxımlarda Azərbaycandır. Yəni bu cəhətdən eyni zamanda Şirvan Şahlar dövlətinin başçısı İbrahim Dərbəndi bütün Azərbaycanı birləşdirmək siyasəti yeridir. Bu bizim üçün olduqca gərəklidir, Kamran, ona görə ki, Şirvanşahlar dövlətinin tarixi ilə Ərəb xilafətinin süqutundan sonra bizim tariximizdə dini parçalanma baş verdi. Bax, bu yerdə mən istəyirəm xüsusi qeyd edeyim ki, o ərazidəki Şirvanşahlar dövlətinin ərazisində bizim türk toplumları elliklə məskunlaşmışdılar, tanrıçılıq yayılmışdı, İslam qəbul olundu və burada bizim İslam-türk mədəniyyəti inkişaf elədi.
O yerlərdə ki, artıq İslam geniş yayıla bilmədi. Çünki Peyğəmbərin göstərişi ilə öz kitabı olan Xristiyan məbədləri, kilisələri tikilmişdi. Azərbaycanın qərbində, o cümlədən Qarabağ, o cümlədən Şimal-Qərbi Azərbaycan. Bu yerlərdə artıq Xristiyan Türk tarixi, İslam Türk tarixindən parçalandı. Bax, bunun bir hissəsini biz Azərbaycanın İslam Türk tarixini xilafətdən sonra məhz Şirvanşahlar dövləti qorudu, saxladı Səfəvilərə qədər. Mərkəzləşmiş Azərbaycan dövlətinin yaranmasına qədər onu Şirvanşahlar dövləti qoruyub saxladı və bu işdə İbrahim Dərbəndinin Dərbəndilər sülaləsinin, Azərbaycan Türk sülaləsi olan Dərbəndilər sülaləsinin olduqca böyük rolu var. O bir tərəfdə isə Azərbaycan Xristiyan Türk tarixi. O bir tərəfdə biz tariximizin bu hissəsini araşdırmalıyıq. Bax, digər tərəfdən artıq Ərəb xilafəti ərəfəsində, xilafət dövründə çökəndən sonra bizim bir dövlətimiz də Tiflisdə yarandı, Tiflis əmirliyi. Və onu biz bu Orta Əsrlər Tarix Şöbəsində araşdırmışıq. 300 ildən çox hakimiyyətdə olan Tiflis əmirliyi. İndi bax, bu dövlət nə dövləti idi? Bu İslam Türk dövləti idi. İndi o Tiflis əmirliyindən nə qaldı? Nə abidələri qaldı? Nə oradakı məscidlər qaldı? Hamısı məhv edildi. Yəni Xristianlıq Türk tarixi olduqca ağır böhranlar keçirdi. Biz onu araşdırmalıyıq. Bax, bu mənada tariximizin bu hissəsi Şirvanşahlar dövlətinin tarixi ilə paralel şəkildə dərindən araşdırmalıdır. Bu bizim gələcəyin vəzifəsidir. Çünki Tiflis əmirliyinin bu tərəfə Şəki hakimliyi vardı, Şəki əmirliyi. O da bizim dövlətimiz idi. Orada mübarizə gedirdi. Və beləliklə 4-cü Davidin bura işğalları 1122-ci ildə Tiflis əmirliyinin aradan qaldırılmasından sonra bizim bütün məscidlərimiz necə Tiflis əmirliyində məhv edildi, bizim İslam abidləri, bütün Şimal-Qərbi Azərbaycanda, Balakəndən tutmuş Qəbələyə qədər, qızı da Şirvanşaha 3. Mənuşöhrə vermişdi qızını, 4. Davud. Bütün bu yerlərdəki bizim İslam Türk abidlərimiz dağıdıldı. Bir də Şamaxıda 743-cü il məscidimiz qaldı. Yəni bu birinci baskıdır bizim İslam Türk tarixinə və Xristianlığın yayılması ilə əlaqədar olaraq 4. Davidin hücumları zamanında ağır zərbə vuruldu. Və bundan sonra artıq Səlcuq axınları baş verdi. Azərbaycan möhkəmləndi, Atabəylər dövləti və bu dövrdə orada bizim İslam mədəniyyəti bərpa olundu. Və növbəti dəfə Çar Rusiyasının işğalları zamanı təzədən bir də bizim oradakı məscidlərimiz məhv edildi ki, güya bura Azərbaycan torpağı deyil. Yəni bu baxımdan çox ağır bir proses getdi. Alban kilsəsini məhv eləmək. Alban kilsəsini məhv eləyib bu yerlərin tarixini saxtalaşdırıb buranın Azərbaycan xalqına məxsus olmadığını sübut eləmək döndür. Bax, bu baxımdan Şirvanşahlar dövlətinin tarixi bizim üçün hansı tarixdir? Bizim üçün Bibi-Heybətin tarixidir. Həzrəti Peyğəmbərə bağlanır. Yəni, bura İslam Türk tarixidir. Mənim yadımdadır, biz ensiklopediya işləyəndə Rəsul Uzay ilə biz ensiklopediya Bibi-Heybət məscidini tapa bilmədik onun şəklini salaq. Arxivdən Ataxan Paşayevin köməkliyi ilə biz ilk Azərbaycan ensiklopediyasının Bibi-Heybətin şəklini verə bildik. Onun dalınca 743-cü ildə Şamaxıda məşhur bizim məscidimiz, onun dalınca Dərbənd məscidi tikildi. Və beləliklə bu tarixin qorunmasına Şirvanşahların olduq böyük. Yəni siz mənə sual verdiniz ki, bunun Səfəvilərə qovuşuq hissəsi var. Bəli, Səfəvi dövləti doğurdu, 1538-ci ildə Şirvanşahlar dövləti aradan qaldırıldı. Burada müəyyən meyillər də var. Yeri gəlmişən Azərbaycanın içində də var. Şah İsmaili qınamaq, bu sünni şiə məsələsini qabartmaq elə deyil. Biz dərsliklərə salmışıq. Səfəvilə dövləti Azərbaycanın mərkəzləşmiş dövlətidir. Əgər burada Şirvanşahlar dövləti aradan qaldırılmasaydı, orada Şəki əmirliyi tabi edilməsəydi, cənubdakı dövlət qurumları hamısı Səfəvilərin tərkibinə daxil olmasaydı, vahid böyük Səfəvi imperiyasının bizim mərkəzləşmiş dövlətimizi yaratmaq mümkün olmazdı. O baxımdan da o qarışıq, o dolaşıq hissədə, tarixin qovuşduğu hissədə Səfəviliyin burada olduqca böyük rolu var. Burada İslamın müdafiə olmasına, bax məsələn, Qusarda Həzrə kəndində Şeyx Cüneyd. Və orada da elə Şeyx Cüneyd ilə Şirvanşah qoşunları arasında döyüş baş vermişdi. Evet. Və Şeyx Cüneyd orada öldürülmüşdü. Hətta evet. Deyirlər ki, əslində Səfəvilər Şirvanşahlardan qisas aldı sonradan. Bəli, bunu tarixdə bu cür verirlər, amma prosesi biz verməliyik. Biz prosesi olduğu kimi, dünyanın heç bir yerində, Kamran müəllim, dünyanın heç bir yerində mərkəzləşmiş dövlət asanlıqla yaradılmıyor. Rusiyanı özündə götürün, 4-cü İvan nələr eləmədi vahid dövlət yaratmaqdan ötürü?
Bütövlükdə Qazan xanlığını xristiyanlaşdırıb zorakılıqla qan su yerinə axdı. Fransa tarixində, dünyanın hər yerində. Amma Səfəvilə dövləti yaradılanda isə burada hökmən dini birliyə nail olmaq siyasəti yeridildi. Burada ayrı çarə yox idi. Yəni o baxımdan məsələn biz öyrənməliyik. Beş barmağın arxasında şeyxlər kəndi var. Orada da Şeyx Heydər öldürülmüşdü. Nəşi sonradan aparıldı. Amma bunun böyük mənası ondan ibarət ki, sufilik yayıldı və İslam burada möhkəmləndirdi. Qafqazın şimalında yayıldı. Səfəvilərin çox böyük rolu var. Səfəvi şeyxləri buradan Şimali Qafqaza doğru hücumlar eləyərək İslamı yayırdılar, öz əqidələrini yayırdılar. Bu nəticə etibarilə İslamın möhkəmləşməsinə və Səfəvilər dövlətinin gələcək planlarını yerinə yetirməsinə səbəb olurdu. Mən burada xüsusi belə bir məsələni də sizə qeyd edeyim ki, bax, xilafətdəki biz bu məsələləri xilafət tarixi ilə hökmən ümumi kontekstdə öyrənməliyik. Xilafətdəki o qarşı durmalar zamanı Həzrət Əlinin tərəfdarları Ərdəbil, Təbriz, Cənubi Azərbaycan, oradan Afşeron, buradan düz Tabasarına, Dərbəndə qədər bu hissədə Həzrət Əlinin tərəfdarları yayıldı. Və beləliklə, bugün tarixə cılız baxanlar Səfəvilər dövlətini şiəliyin yayılmasında, Şirvana, Bakının alınmasında bir zülm amili kimi, işğal amili kimi qeyd eləməyə çalışırlar. Bu əsla doğru deyildir. Mən bayaq dediyim kimi, dünyanın hər yerində mərkəzləşmiş dövlətin yaradılması çox böyük mütərəqqi amildir və bu da asanlıqla yaradılmayıb. Və beləliklə də Səfəvilər dövlətinin yaranması Azərbaycan tarixinin çox parlaq hadisəsidir. Böyük bir imperiyanın yaranması. Səfəvilər dövlətinin ərazisində bu imperiyanın arasında mənim dilim, Azərbaycan türk dili dövlət dili səviyyəsinə qaldırıldı. Bu unudulmamalıdır. Yəni o baxımdan da burada bir məqamı qabartmaq istəyirlər. Mən onun qabartılmasının əleyhinəyəm. Xilafətdəki hadisələr bura təsir edirdi. Həzrət Əlinin tərəfdarları, Ərdəbildən tutmuş, cənub bölgəmiz bizim, bütün Abşeron, Dərbəndə qədər yayıldı. Və burada eyni zamanda İslamın təsiri yayıldı. Burada təsirə gələcək şiəli üçün zəmin yaradılması o baxımdan yanaşılmamalıdır. Bax, bu yerdə bizim tariximizin öyrənilməyən səhifəsi var. Məsələn, biz keçən dəfə Şirvanşahlar dövləti, Məziyyədlər sülaləsinin danışında yadındadır Yezid ibn Məziyyəd. O Yezidlər sülaləsi adlanırdı. Və ona görə də bu zonada, bu qurşaqda gələcək sünnülüyün bünövrəsi qoyuldu. Və ona görə də Səfəvilərin dövlət dini səviyyəsinə, şiəlik məzhəbinə qaldırında Şamaxı ona, Şirvan ona müqavimət göstərdi. Bax, o sənin dediyin məsələlər həm Şamaxıda, həm Həzrəkəndində, Qusarda, həm Şeyx Heydərlə bağlı Şeyxlər kəndində Beşmarmar. Bu məsələnin bu tərəfidir. Amma onun gələcəyinə baxanda o böyük Səfəvi imperiyasının yaradılması yolunda atılan addımlar idi. O bir tərəfdə də öyrənmədiyimiz məsələlər nədir? Xəlifə Osmanın tərəfdarları gəldilər Azərbaycanın şimal qərbində. Biz bu yaxınlarda bir ekspedisiya təşkil edib. Mən buradakı orta əsrlər tarixi yoldaşlarımı götürüb getdim Şəkiyə. Şəkidə məşhur Babaratma piri var. O ən məşhur ziyarətgahdır. Ora bir də görürsən o Babaratma pirinə qoyun sürüsü gətirirlər, doğulmuş, sağlan, camış gətirirlər. Çox məşhur bir ziyarətgahdır. Orada məscid də var. Diqqətimi cəlb elədi mənim. Uşaqlıqda da görmüşəm oranı. Tədqiqat apardıq. Nə olsa yaxşıdır. Babayı Rutab, Həzrəti Osmanın, Xəlifə Osmanın tərəfdarları da Azərbaycanın bu hissəsində pənahlandılar. Burada İslamı yaymaqla məşğul oldular. Və 727-28-ci ildə həmən Babayı Rutab orada məscid tikdirdi. O məscidin kitabəsini biz oxuduq və məlum oldu ki, bu üç qardaşın biri də keçib gedib Axdıya. Mən buradan həm Şin çayın dərəsində Şeyx Qaplan bizim mərkəzimiz var, müqəddəs mərkəz qəbir. Ora getdim. Üç qardaşın biri də gedib Axdıya Şalbuz baba ziyarəti. Mən buradan gedib Dərbənddən keçib Axdıda 3000 metr yüksəklikdə qayalara biz dırmaşdıq. Və beləliklə, burada əgər sən Şimali Qərbi Azərbaycana getsən, Balakəndə, Zaqatalada, Şəkinin bir çox kəndlərində, bu yerlərdə hər iki nəsildən biri Osman adlanır, adamların adı Osman, yəni Xəlifə Osmanla bağlıdır. İndi soruşulur, bəs bu məscidlər hər oldu, bayaq mən dediyim kimi, bu xristiyanlığın geniş yayılması ilə, 4-cü David ilə, sonra Çar Rusiyasının işğallarına əlaqədar olaraq, bütün bizim mədəniyyətimiz orada məhv edildi. Bax, bu tarix araşdırmalıdır. Hara getdi Tiflis əmirliyi? Özdə sünni məzhəbinin hökmranlıq elədiyi tiflislər nisbəsi ilə onlarla böyük alimlərimiz var bizim.
Hara getdi o məscidlər? Hara getdi Tiflis imarəti? O məscidlərimiz bizim. Oradan bu tərəfdə Şəki, Kərbəlaşən zonası qurşağı. Hamısı dağıdıldı. Birinci dəfə 4-cü Davidin işğalları zamanı dağıdıldı. İkinci dəfə də Çar Rusiyasının işğalları zamanı. O da bizim tariximizdir. Yəni Qıpçaq türklərinin xristianlığı qəbul edən Qıpçaq türklərini müdafiə elədilər. Xristianlaşıb Qoğuz türkünə düşmən kəsildilər və indi bizim Qarabağdakı bütün abidlərin hamısı Azərbaycan abidləridir. Qıpçaq türklərinin abidləridir. Yəni Şirvanşahlar dövlətinin tarixinin tariximizdəki yeri bundan ibarətdir. Burada türk tarixini, İslam tarixini qorudu saxladı. 677 il dünya tarixində bu qədər uzun müddətli sülalə hakimiyyətdə olsun o yoxdur. Eyni zamanda bizim mən istərdim məsələn baxın nələr qaldı bundan? Biz məscidlərimizi dedik. Əgər Qobustan Mərəzənin qəbristanlarını gəzsək, Şamaxı qəbristanlarını gəzsək, Abşeron abidələri, bizim içəri şəhər. Bunların hamısı Şirvanşahlar dövlətinin yadigarlarıdır. Və Şirvanşahlar sarayının özü. Şirvanşahlar sarayının özü. Biz keçən dəfə Şirvanşahlar sarayı məsələn Azərbaycan xalqı üçün son dərəcə böyük şərəfdir ki, orta əsrlərdə şəhərlər meydana gələndə qalalar içərisində meydana gəlirdi. O qalaların bayrında isə ilk dövrlərdə şəhər əhalisi, ilk şəhər əhalisi kənd səfatı ilə, əkin-biçi ilə məşğul oldu, malqara saxlayırdı. İç şəhər, içəri şəhər, bayır şəhər. Bu gün Azərbaycanda həmən biz termini saxlamışıq. Biz qalanın içini içəri şəhər deyirik. Yəni Avropada, dünyanın hər yerində iç şəhər var, yəni abidələr olan yer, sənətkarlığın içində bir də bayır şəhər. Bayır şəhərimizdə bizim böyük Bakı yarandı. Amma içəri şəhər bu gün biz saxlamışıq. Bu Şirvanşahların yadigarıdır. Şəhər mədəniyyətini saxlamışıq. Bərdə. Biz birazdan da intibata deyəcəyik. Yəqin ki, buna verilişimiz olacaq. Məsələn, 500 minlik Gəncə şəhəri. Avropada şəhər mədəniyyəti hələ təzə yaranır. Hələ cahillikdir, hələ zülmət dövrdür, hələ sənətkarlıq inkişaf eləməyib, hələ sənətkarlıq kənd sərfatından ayrılmayıb, hələ mədəniyyət mərkəzləri yoxdur. Amma sənin 500 min əhalisi olan şəhərin var, sənin Dərbəndin var, sənin Naxçıvanın var, sənin Bakın var. Dərbəndim var, Şəkim var. Yəni Şirvanşahlar dövlətinin uzun müddətlik 700 ilə yaxın dövlətin yaratdığı sabitlik burada Azərbaycan türk mədəniyyətini, Azərbaycan türk dövlətçiliyini, bizim dövlətçiliyimizi qorudu, saxladı və bu mədəniyyəti bizə yadigar verdi. Yaqub müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.